Sənəbər anonimksiya üçün də Ermənistanın təxribatı nəticəsində Azərbaycan Silahlı Qüvələrinin daha 21 hərbiçisi şəhid olub. Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissələrində Ermənistan Silahlı Qüvələrinin geniş miqyaslı təxribatlarının qarşısının alınmasında qəhrəmancasına şəhid olan hərbiçilərimizin sayı 71-ə çatıb. Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçuların yeni siyahısını açıqlayıb.